Bakının Yasamal rayonunda Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin tabeliyindəki dayanıqlı və operativ sosial təminat Dost Agentliyinin və İlk Dost Mərkəzinin inzibati binasının açılışı olub. Prezident İlham Əliyev və Birinci Xanım Mehriban Əliyeva açılış mərasimində iştirak ediblər. Dost Agentliyinin və İlk Dost Mərkəzinin 7 mərtəbəli inzibati binasının memarı Nəriman İmaməliyevdir. Neomodernizm üslubunda inşa edilən bu bina mühəndis sistemləri baxımından ən müasir tələblərə cavab verir. Mərkəzdə xidmətin asanlaşdırılması məqsədi ilə elektron lövhələr və məlumat köşkü quraşdırılıb. Nazirliyin aidiyyəti qurumlarının fəaliyyəti mərkəzdə əlaqəli şəkildə təmin edilib. İlk Dost Mərkəzi gün ərzində 350 vətəndaşı qəbul edə biləcək. Mərkəz ilkin mərhələdə Bakının Yasamal və Səbai rayonlarının əhalisinə xidmət edəcək. İl ərzində 100 mindən artıq vətəndaşa bir pəncərə prinsipi ilə məşğulluq, əmək, əlillik və sosial müdafiə sahələrində 126 xidmət göstəriləcək. Burada pensiya və sosial sığorta, sosial müavinətlər və təqaüdlər, əlillik, tibbi ekspertiza və protez ortopedik təminat, sosial xidmətlər və övladlığa götürmə məsələləri, əmək münasibətləri, məşğulluq xidmətləri, sosial hüquqi, sosial pedagoji, sosial psixoloji, sosial məişət xidmətləri, bank və notarius xidmətləri də var. Vətəndaşlara məsləhət və məlumat xidmətləri də göstəriləcək. Onların bilavasitə, telefon və ya internet vasitəsilə müraciətləri əsasında səyyar və digər üsullarla xidmətlərin həyata keçirilməsi də təmin ediləcək. Mərkəzdə 96 nəfər, Gənc Dost proqramı üzrə isə 50 könüllü fəaliyyət göstərəcək. Prezident İlham Əliyev və Birinci Xanım Mehriban Əliyeva mərkəzlə tanışlıqdan sonra əlilliyi olan şəxslərin əl işlərdən ibarət sərgiyə də baxıblar. Sonra Dost Agentliyinin e-sosial portalı, e-pensiya və məşğulluq alt sistemi barədə video çəkiş nümayiş olunub. Daha sonra Prezident İlham Əliyev və Birinci Xanım Mehriban Əliyeva Dost Agentliyinin bir qrup işçisi və gənc dost könüllüləri ilə görüşüblər. İlk Dost Mərkəzində yaradılan şəraiti yüksək qiymətləndirən dövlət başçısı Bakıda bütün bölgələrdə bütövlükdə 31 mərkəz yaradılacağını bildirib. Bu bir daha onu göstərir ki, sosial sahə bizim üçün prioritet sahədir deyə Prezident İlham Əliyev vurğulayıb. Dost Agentliyinin yaradılması bu istiqamətdə atılmış çox önəmli islahatdır. Və növbəti illərdə bu agentliyin fəaliyyətinin genişləndirilməsi əminəm ki, vətəndaşlar tərəfindən də çox yüksək qiymətləndiriləcək və beləliklə bu sahə ilə bağlı bizim siyasətimiz daha da geniş miqyasda və məqsəd yönlü şəkildə icra ediləcəkdir. Sosial sahəyə gəldikdə bu sahə hər bir ölkə üçün böyük önəm daşıyır. Azərbaycanda da bu sahəyə böyük diqqət göstərilir. Bizim siyasətimiz sosial yönümlü siyasətdir. Və bütün əlavə gəlirlərimizi çalışırıq ki, sosial sahəyə yönəldək ki, vətəndaşların rifah halı daha da yaxşılaşsın, işsizliklə bağlı problemlər daha da yüksək səviyyədə həll olunsun və ölkəmizin dinamik inkişafı təmin edilsin. Əlbəttə, buna nail olmaq üçün ilk növbədə iqtisadi inkişaf olmalıdır və bu məsələ ilə bağlı biz ciddi məşğuluq. Sosial sahədə özünə məşğulluq proqramının da önəmini qeyd edən Prezident İlham Əliyev artıq Dünya Bankının da bu işlərə cəlb edildiyini bildirib. Dövlət başçısı deyib ki, Dünya Bankı da öz maliyyə resurslarından istifadə edərək bu sahəyə vəsait ayıracaq və beləliklə bu il təqribən 10 minə yaxın vətəndaş özünə məşğulluq proqramı ilə əhatə olunacaq. Gələcəkdə bu işin miqyası artmalıdır və bu həm məşğulluğun artırılmasına xidmət edəcək, eyni zamanda ölkə iqtisadiyyatına böyük töhfə olacaq. Qeyri-neft sektorunun, kənd təsərrüfatının, xidmət sektorunun inkişafı üçün özünü məşğulluq proqramının çox böyük əhəmiyyəti var. Dost mərkəzlərində bizim siyasətimiz demək olar ki, öz əksini tapır. İslahat, innovasiya, korrupsiya, rüşvətxorluğa qarşı mübarizə, yeni texnologiyalar, gənclərin bu işlərə cəlb olunması, könüllərin fəaliyyəti, yəni bu mərkəzlər elə bil ki, müasir Azərbaycanın simasını əks etdirir və məhz bu yolla ölkəmiz inkişaf etməlidir. Müasirlik, yenilik, islahatlar, gənclərin böyük dərəcədə bu işlərə
qoşulması bizim ölkəmizin inkişafına xidmət göstərəcək.